Bakıda mübahisə zəminində baş verən davada xəsarət alan şəxsin sonradan ölməsi ilə bağlı cinayət işinin təfərrüatı məlum olub. Xəbər zamanı xəbər verir ki, Oxu Az Məhkəmə istintaqının sənədlərinə əsasən motivləri təqdim edir. Hər şey Əbil Məcidovun 2021-ci ilin 2 avqustunda Yasamal rayonunda yerləşən marketlərdən birində alış-veriş etməsindən sonra başlayıb. Gecə alış-veriş etdikdən sonra marketin qarşısında dostu ilə dayanaraq kəskin alkoqol sərxoşluğu olan tanımadığı Haşım Daşdəmirov onlara yaxınlaşıb. İstintaqla müəyyən edilib ki, Haşım Daşdəmirov əlində spirtli içki ilə tanımadığı şəxslərə sataşıb. Belə ki, o, Əbil Məcidovun telefonuna boylanıb, o zaman Əbil ondan uzaqlaşmasını tələb edib. Haşım isə istədiyi yerdə dayanacağını bildirib, dostlar onun diqqətinə çatdırıblar ki, onlar namaz qılandılar və içki ilə onlara yaxın durmasın. Elə bundan sonra mübahisə dərinləşib, səbəb isə Haşımın onların dini inancını təhqir etməsi olub. Əvvəllər idmanla məşğul olan Əbil Məcidov təhqirə dözməyərək Haşımın sifət nahiyəsinə yumruq zərbəsi endirib, sonra isə dostu ilə oradan uzaqlaşıb. Zərbənin təsirindən Haşım bərk səthli, mitlaq örtüklü yerə arxası üstə yıxılaraq kəllə beyin travması alıb. Bir müddət sonra Haşım Daşdəmirov ayağa duraraq evlərinə gedib. Bir neçə gündən sonra o, başında kəskin ağrılar olduğunu həyat yoldaşına bildirib. 21 gündən sonra avqustun 23-də onu xəstəxanaya yerləşdiriblər. Həkimlər bildiriblər ki, Haşım Daşdəmirovun başına su və çirk yığılıb. O, həkimlər tərəfindən reanimasiyaya yerləşdirildikdən sonra ölüb. Məhkəmə təqsirləndirilən şəxsin cinayətini Cinayət Məcəlləsinin 124.1-ci maddəsi ilə ehtiyatsızlıqdan adam öldürməklə tövsif edib. Əbil Məcidov 1 il 5 ay azadlıqdan məhrum edilib. Qeyd edək ki, Əbil Məcidov saxlanılarkən hadisə ilə Yasamal rayon prokurorluğunda Cinayət Məcəlləsinin 126.3-cü maddəsi ilə qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda cinayət işi başlanılmışdır.